Salam, bugünkü dərsimiz məmələr sinifi, məmələrin çoxalması, davranışı və onların həyatında mövsümü dəyişkənlikləri haqqında olacaq. Məmələr onurğalı heyvanlar arasında ən yüksək inkişaf etmiş heyvanlar qrupudur. Bu sinifə 5,5 minə qədər növ daxildir. Məmələr sinifi quşlar kimi sabit bədən temperaturuna malik istiqanlı heyvanlardır. Onların hamısı balalarını südlə bəsləyir. Məmələrin əksəriyyətində onurğa sütununun boyun şöbəsi 7 fəqərədən ibarətdir. Döş boşluğunu, qarın boşluğundan diafragma adlanan əzələvi ara kəsmə ayırır. Məmələrdə dişlər arasında ixtisaslaşma, yəni vəzifə bölgüsü gedib. Dişlər kəsici, köpək, azı dişlərinə bölünür. Məmələrin xarici quruluşu haqqında məlumatları it üzərində müəyyən edək. Məmələrin xarici quruluşu 3 hissədən ibarətdir. Baş, gövdə və ətraflardan. Baş hissədə bir cüt gözlər, gözlər bir cüt göz qapaqları ilə əhatə olunur. Üçüncü göz qapağı məməllərdə rudiment, qalıq halındadır. Baş hissədə bir cüt qulaqdır. Əksəriyyət məməllərdə hərəkətli əzələvi qulaq seyvanı vardır. Məməllərdə baş hissədə burun dəliyi, ağız yerləşir. Ətraflar hərəkətlidir, adətən 5 barmaqlıdır. Məməllərin bədən örtüyü dəri törəmə olan tüklərlə əhatə olunub və bu tüklər onları əlverişsiz mühitin təsirindən qoruyur. Dəridə eyni zamanda dəri vəzləri, tər, qoxu, süd və pi vəzləri vardır. Ev itinin skeleti 3 hissədən ibarətdir. Kəllənin skeleti, gövdənin skeleti və ətrafların skeleti. Kəllə skeleti özü baş hissədə kəllə qutusundan və üst sümüklərindən təşkil olunur. Gövdənin skeletinin əsas hissəsini onurğa sütunu və döş qəfəsi təşkil edir. Onurğa sütunu bir neçə şöbədən ibarətdir. 7 boyun fəqərədən ibarət boyun şöbə, döş şöbə, bel, oma və quyruq fəqərələrindən təşkil olunur. Döş qəfəsini döş fəqərələri, qabırğalar və döş sümüyü əmələ gətirir. Ətrafların skeleti 2 hissəyə bölünür. Qurşaq skeleti və sərbəst skelet. Yuxarı ətraf qurşağı eyni zamanda çiyin qurşağı adlanır. İtdə o bir cüt kürək sümüyündən təşkil olunur. Yuxarı ətrafın sərbəst hissəsi isə bazu, mil və dirsək sümüklərindən ibarət olan said və ön pəncə sümüklərindən təşkil olunur. Arxa ətraf qurşağı çanaq qurşağı adlanır. Bu hissə bir cüt çanaq sümüyündən təşkil olunur. Arxa ətrafın sərbəst hissəsi bud, qamış və incir sümüklərindən ibarət baldır və arxa pəncə sümüklərindən ibarətdir. Məməllərin əzəlləri də yaxşı inkişaf edir. Xüsusilə ətraf əzəlləri, boyun əzəlləri daha yaxşı inkişaf etmişdir. Ev itinin daxili quruluşu ilə tanış olaq həzm sistemi. İtin həzm sistemi yumşaq dudaqlarla əhatə olunan ağız boşluğu ilə başlayır. Ağızda dişlər artıq ixtisaslaşıb. Kəsici, köpək və azı dişlər qidanı xırdalamağa, parçalamağa xidmət edir. Ağız boşluğunda xırdalanmış qida, udulaq, qida borusu, mədə və oradan nazik bağırsağa ötürülür. Bağırsağa eyni zamanda qara ciyər və mədəaltı vəzi naxarları açılır. Nazik bağırsaqda həzm olunan qida qana sovrulur. Qismən həzm olunmuş qidanın müəyyən hissəsi yoğun bağırsaqda həzmə məruz qalır və buradan həzm olunmayan qida qalıqları düz bağırsaqdan anal dəlik vasitəsilə xaric olunur. Məməllərdə ifrazat orqanı bir cüt böyrəklərdir və bir cüt paxla şəkilli böyrəklər bədənin çanaq hissəsində yerləşir, sidik axarları, sidik kisəsi və sidik kanalından sidik dəlik vasitəsilə bədəndən xaric olunur. Tənəffüs sistemi bütün məməllərdə ağciyərlərdir. Tənəffüs sistemi burun boşluğu, burun udulaq, qırtlaq, nəfəs borusu olan traxeya, bronxlar və ağciyərlərdən ibarətdir. Qeyd etdiyimiz kimi məməllərdə döş boşluğu, qarın boşluğundan diafragma adlanan əzələvi ara kəsmə ilə ayrılır. Qan damar sistemi tipə uyğun olaraq məməllərdə də qapalı qan damar sistemidir. Ürək 4 kameralıdır, 2 qulaqçıq və 2 mədəcikdən ibarətdir. Məməllərdə də quşlarda olduğu kimi 2 qan dövranı, böyük qan dövranı və kiçik qan dövranı var. Ürək ilə ağciyərlər arasında baş verən qan dövranı, kiçik qan dövranı, ürək ilə bütün bədən arasında baş verən dövrana isə böyük qan dövranı deyilir. Ürəyin sol hissəsində təmiz arterial qan, sağ hissədə venoz qan olur. Sağ və sol hissə arasında əlaqə yoxdur.
Quşlardan fərqli olaraq məməllərdə sol mədəcikdən sol aorta qövsü çıxır. Məməllərdə də bədən temperaturu sabitdir, maddələr mübadiləsi sürətlə gedir və onlar da istiqanlı canlılar hesab olunur. Məməllərdə sinir sistemi tipin ən yüksək səviyyəsinə çatır və onlarda artıq baş beyində, beyin yarımkürələr üzərində boz maddədən ibarət qırışlı qabıq qatı vardır. Və sinir sistemi, mərkəzi sinir sistemi və periferik sinir sistemindən ibarətdir. Mərkəzi sinir sistemi baş beyin və onurğa beyin, periferik sinir sistemi onlardan çıxan sinirlərdən təşkil olunur. Baş beyin özü də uzun sol beyin, orta beyin, beyincik, ara beyin və qırışlı ön beyindən təşkil olunur. Məməllərdə xüsusi mürəkkəb davranış xüsusiyyətləri vardır. Hiss orqanları daha yaxşı inkişaf edib. Eşitmə, görmə, qoxu bilmə, dad bilmə orqanı onların yaşadığı mühitə uyğun olaraq inkişaf edir. Məməllərdə ağız və burnun ətrafında lamisə tüksüklərinə də rast gəlinir. Məməllər ayrı cinsiyyətli heyvanlardır. Onlarda mayalanma daxilidir. Əksər məməllər diri bala doğmaqla çoxalır. Biz qeyd etdik ki, məməllər ayrı cinsiyyətlidir. Erkəklərdə cinsiyyət orqanları bir cüt toxumluqdan, toxum çıxarıcı borulardan və cüsləşmə orqanından ibarətdir. Dişilərdə cinsiyyət orqanları bir cüt yumurtalıqdan, yumurta borularından və balalıqdan təşkil olunur. Adətən mayalanma yumurta borusunda gedir və mayalanmış yumurta hüceyrə zigotdan rüşeym yaranır. Rüşeymin sonraki inkişafı dişinin balalığında gedir. Balalıqda ailə məməllərdə qan damarlarından təşkil olunmuş plasenta yaranır və bu plasentadan ana ilə döl arasında qazlar və maddələr mübadiləsi gedir. Ana qanında olan qida maddələr və oksigen göbəkciyəsi vasitəsilə dölə daxil olur. Döl bunun sayəsində inkişaf edir, böyüyür. İfrazat məhsulları isə yenə göbəkciyəsi vasitəsilə plasentadan ananın qanına ötürülür. Və inkişaf ana bətinində gedir. Bəzi məməllərdə isə, məsələn, yumurta qoyan məməllər olan ördək burunda, yəxidmə də bunlarda mayalanma daxil olsa da diri bala doğma olmur, onlarda plasentaya rast gəlinmir. Onlar yumurta qoymaqla çoxalırlar. Kisəli məməllərə aid olan kengurilər, koalalar, kisəli sıçanlar, opossumlarda plasenta zəif inkişaf edir. Onlarda bətin daxili inkişaf dövrü olan boğazlıq dövrü qısa müddətə başa çatır və əsas inkişaf ananın qan hissəsində yaranan kisədə gedir. Və burada olan süd vəzlərinin axarları hesabına qidalanan bala inkişaf edir və yetkin mərhələyə çevrilir. Məməllərdə bala vermə adətən onların ölçüləri ilə mütənasibliyi təşkil edir. İri bədən ölçüsünə malik olan canlılarda boğazlıq dövrü daha uzun çəkir və onlar daha az bala verir. Kiçik məməllər, xüsusilə gəmiricilər, daha çox bala verir və onlarda balaların sayı çox olsa da özləri kiçik olur və boğazlıq dövrü daha qısa olur. Digər canlılar kimi, məməllərin də həyat fəaliyyəti mövsüm dəyişkənliklərə uyğunlaşır və onlarda buna uyğun olaraq bala doğma, miqrasiya, qışlama, qış yuxusuna getmə kimi uyğunlaşmalar qazanılır. Məməllərin həyatında bala doğmanın xüsusi əhəmiyyəti vardır. Əsasən məməllərdə çoxalma dövrü, bala doğma dövrü ətraf mühitin əlverişli şəraitində qida bol olan müddətə təsadüf edilir. Yırtıcılar, gəmiricilər adətən xüsusi yuvalarda kör aciz bala doğurlar. Amma açıq şəraitdə yaşayan canlılarda, xüsusilə dırnaqlarda isə bala doğma daha aktiv olur, onların balaları aktiv doğulur və çox tez inkişaf edir, müstəqil qidalana bilir. Məməllərin həyatında qışa hazırlıq dövrlərindən biri də miqrasiya dövrüdür. Miqrasiya uyğunlaşması məməllərin həyatında xüsusi əhəmiyyəti kəsb edir. Xüsusilə onlar qışa hazırlıq dövründə miqrasiya edirlər. Əgər yazda qida daha çox bol olan xüsusi otlaq sahələrinə, dağ çəmənliklərinə, dırnaqlı məməllilər yürüş edirlərsə, qışda isə qar örtüyünün olması ilə əlaqədar düzənliklərə köç edirlər. Məməllərin həyatında yem ehtiyatı toplamanın da xüsusi əhəmiyyəti vardır. Qışa yaxın bir dövrdə xüsusilə öz yuvalarına yem ehtiyatı topluyurlar. Amma qış yuxusuna gedən canlılarda yem ehtiyatı toplamaya rast gəlinmir. Qış yuxusuna gedən canlılara adətən ayılar, yenotlar, kirpilər, bəzi yarasalara misal göstərə bilərik. Bu dövrdə onlarda maddələr mübadiləsi kəskin zəifləyir. Qışlama dövründə məməllərin bədən örtüyündə də müəyyən dəyişikliklər olur. Dəraltı piqatı qalınlaşır, tük örtüyü daha sıx olur. Bəzi məməllərdə, məsələn dovşanlarda, xəzin rəngi də dəyişir. Qışa yaxın
Ətraf mühitdə seçilməmək üçün daha açıq rəngli xəzə onlarda rast gəlinir. Beləliklə uşaqlar, bugünkü dərsimiz bu qədər. Dərsi diqqətlə öyrənin, tapşırıqları yerinə yetirin. Hələlik. Salam əziz şagirdlər. Bugünkü dərsimizin mövzusu maliar qatılıqdır. Həll olmuş maddə miqdarının məhlulun həcminə olan nisbətinə maliar qatılıq deyilir. Burada nünü, yəni maddə miqdarını M bölünsün maliar kütlə ilə ifadə etsək, onda bizim düsturumuz bu şəkildə olacaq. Maliar qatılıq bərabərdir, maddənin kütləsi bölünsün, maliar kütlə vurulsun məhlulun həcmi. Maliar qatılıq məhlulun 1 litrində həll olan maddənin mollarının sayıdır. Bunun vahidi ya mol bölünsün litrlə və yaxud böyük M hərfi ilə göstəririk. Məsələn, desək ki, maddənin maliar qatılığı 2 mol bölünsün litrdir. Onu başqa cürdə ifadə etmək olur və ya deyirik 2 maliardır. Gəlin, belə bir məsələyə baxaq. 0,5 mol bölünsün litr qatılıqlı 400 ml məhlulda neçə mol həll olan maddə vardır? Gördüyünüz kimi, biz bu düsturdan istifadə edəcəyik. Burada maliar qatılıq verilir, məhlulun həzmi verilir, biz molu tapacaq. Burada ne bərabər olur? S maliar vurulsun və məhlul. Bu da bərabərdir. Maliar qatılığı hesablayarkən məhlul mililitrlə verilirsə, biz onu litrə çeviririk. Yəni, 400 mililitr bərabərdir. 0,4 litr. Onu da distrumuzda yerinə qoysaq, maliar qatılığı 0,5-dir. Vurulsun 0,4 bərabər olur. 0,2 mol. Yəni, maddə miqdarı 0,2 mol olmuşdur. İndi belə bir məsələyə baxaq. Natrium hidroksid məhlulunun 50 ml-də 4 qram natrium hidroksidi vardır. Maliar qatılığı hesablayın. Maddənin maliar kütləsi 40-a bərabərdir. Yenə də biz 50 ml-i litrə çeviririk, 0,5 litr eləyir. Maliar qatılığı hesablayanda bu düsturla hesablayırıq. Bərabər olur. Maddənin kütləsi 4 qramdır. Maliar kütləsi 40-dır. Vurulsun 0,5-ə. Bərabər olur. 2 mol bölünsün litr. Və yaxud bunu belə də yazırıq. 2 maliar. Məhlula su əlavə edildikdə və ya su buxarlandıqda onda biz məhlul maliar qatılığını bu cür hesablayırıq. Yəni, eynən faizli qatılıqda olduğu kimi su buxarlandıqda qatılıq artır, su əlavə etdikdə qatılıq azalır. Düsturumuz belə olur. S1, V1, S burada maliar qatılığı ifadə edir. Bərabərdir S2, V1 üstə gələk suyun həcmi. Bu, su əlavə edəndədir. Su buxarlandığında isə V1-dən suyun həcmini çıxırıq. Belə bir məsələyə baxaq. 3 maliar 400 ml natrium xlorid məhluluna 100 ml su əlavə etdikdə neçə maliar məhlul alınır? Düsturda hamısını yerinə qoyuruq. Deməli, 3 maliar 400 ml. 3 vurulsun, 400 ml-i litrə çevirsək 0,4 bərabərdir. 100 ml su əlavə eləyəcəyik, S2, biz bunu tapacaq. 0,4 üzərinə gələcək 0,1, yəni 100 ml su 0,1 litrə bərabərdir. Topluyuruq. İndi buradan S2 bərabər olur. 3 vurulsun 0,4 bölünsün 0,5-ə. O da 2,4 maliar qatılıq edəcəkdir. Eyni maddənin eyni həcmli müxtəlif qatılıqla məhlullarını qarışdırdıqda, yenə də son məhlulun maliar qatılığını hesabladıqda sadəcə qatılıqları toplayıb məhlulun sayına bölürük. Burada da eyni həcmli 3 maliar və 5 maliar kalium hidroksid məhlullarının qarışığından alınan məhlulun maliar qatılığını hesablayın.
yazırıq semalyar bərabərdir. 3 malyar üzərinə gəlirik 5 malyar. Çünki həcmlər bərabərdir. Bölürük 2-yə. O da 8 bölünsün 2, 4 malyar qatılıq edir. Eyni maddənin müxtəlif həcmli, müxtəlif qatılıqlı məhlullarını qarışdırdıqda son məhlulun malyar qatılığı belə hesablanır. S1 və 1, üstə gəl S2 və 2 bərabərdir. Həcmlərin cəmi vurulsun son qatılıq. Belə bir məsələyə baxaq. 500 ml 0.8 malyar kalium hidroksid məhluluna, 0.4 malyar 300 ml kalium hidroksid məhlulu əlavə olundu, alınan məhlulun malyar qatılığını hesablayın. Bunun üçün bu düsturdan istifadə edirik, yazırıq. 0.8 vurulsun, 0.5, 500 ml, biz litrə çevirdik, üstə gəlirik, 0.4 vurulsun, 0.3, 300 ml bərabərdir. Həcmləri topluyuruq, 500-ün üzərinə 300 gələndə 800 ml edir, onu da çevirəndə 0.8 litr. Onu vururuq son qatılığı. Onda bizdə malyar qatılıq bərabər olur. 0.65 malyar. Əgər məhlulun sıxlığı verilərsə, malyar qatılıqdan faizli qatılığa və əksinə keçmək olar. Onun üçün bu düsturdan istifadə edirik. Malyar qatılıq bərabərdir. Sıxlıq vurulsun kütlə payı, vurulsun onun bölünsün malyar kütlə. Belə bir məsələyə baxaq. Sıxlığı 1.2 qram bölünsün millilitr olan 6 malyar natrium hidroksid məhlulunun faizlə qatılığını hesablayın. Bunun üçün biz burada kütlə payını bərabər edirik. Deməli, malyar qatılığı malyar kütləyə vurub, bölürük, sıxlıq vurulsun ona. O da bərabərdir. Malyar qatılıq 6 malyardır. 6-nı vuracaq malyar kütləyə, 40-a bölürük. Sıxlıq 1.2-dir. 1.2-ni vururuq ona. O da bərabərdir. 240-ı böləcək 12-yə 20%. Deməli, bizim məhlulumuz 20%-li olacaqdır. Faizlə qatılığa aid çarpaz üsuldan istifadə olunduğu kimi, malyar qatılıqda da bu üsuldan istifadə etmək olar. Yəni, malyar qatılıqda da əgər İki müxtəlif malyar qatılıqlı məhluldan üçüncü bir malyar qatılıqlı məhlul hazırlamaq üçün yenə də bax bu paket üsulundan istifadə edirik. İndi belə bir məsələyə baxaq. 2 malyar və 8 malyar məhlullardan hansı həcm nisbətində götürmək lazımdır ki, 4 malyar məhlul alınsın? Yenə də biz hansı qatılıqda məhlul hazırlayacaq, onu diaqonalın mərkəzində yerləşdiririk. 2 malyar və 8 malyarı da kənarlarda yazırıq. 8-dən 4-ü çıxanda 4 qalır, 4-dən 2-ni çıxanda 2 qalır. İxtisar eləsək, 2-nin 1-ə nisbəti olur. Yəni, əgər biz bunu həcmlə ifadə eləsək, 200 ml 2 malyar, 100 ml 8 malyar. Bu iki məhlulu qarışdırdıqda onda olacaqdır 300 ml 4 malyar məhlul. İndi belə bir məsələyə baxaq. 600 qram 20%-li natrium hidroksid məhlulunun malyar qatılığını hesablayın. Məhlulun sıxlığı 1.2 qram bölünsün litrdir. Natrium hidroksid maddəsinin malyar kütləsi də 40-a bərabərdir. Bunun üçün əvvəlcə 600 qram 20%-li məhlulda nə qədər maddə olduğunu hesablayırıq. M maddə bərabərdir. 600 vurulsun 20%. Bölünsün 100. O da bərabərdir. 120 qram. Deməli, maddə 120 qramdır.
İndi biz kütləni həzmə çevirməliyik. Çünki malyar qatılıq həzmə görə hesablanılır. Onda bu düsturdan istifadə edirik və bərabərdir. 600-ü bölürük 1,2-yə. O da bərabərdir 500 mililitr. Litrə çevirsək 0,5 litr. Və malyar qatılığı hesablayırıq. Malyar qatılığı bu düsturla hesablayacaq. S malyar bərabər olur. Maddənin kütləsi 120 qramdır. Malyar kütlə 40-dır. Vurusun 0,5 litrə. O da bərabərdir. Bizə verəcək 6 malyar. Dərsimiz bu qədər, uşaqlar. Güman edirəm ki, başa düşdünüz. Dərslikdə mövzunun sonundakı məsələləri bu üsullarla etməyə çalışın. Sağ olun, sağlıqla qalın. Hello, dear friends. Today our lesson is Unit 10, Summer Holidays. Lesson 1, How Can We Travel? Lesson 2, The Channel Tunnel. In the end of the lesson, you will be able to answer these questions. Who do you like to travel with? What form of transport do you prefer and why? Can you get to an island by car, by train, by boat, by plane, by bus or by bicycle? Is it good to live on an island? We have keywords. Please write down these keywords in your notebooks. A vehicle, a thing used for transporting people or goods. An advantage, a thing that helps you to be better or more successful. Cruise, a voyage on a ship or boat taken for pleasure. Journey, traveling from one place to another. To bump into, to meet somebody by chance. To dig, make a hole in the ground. Drill, a tool or a machine with a pointed end for making holes. Tunnel, passage built underground. Cost, value. Rail, a wooden or metal bar placed around something as a barrier on which trains run over. To link, to associate, connect. Wonder, mystery. Before beginning our exercises, I want you to pay attention of the usage of prepositions and articles in front of the names of transportations. A holiday, business, a trip, a cruise, an excursion, a journey. These words we use with the preposition on, to go on a holiday, to go on business, to go on a trip. Car, train, bicycle, bus, motorbike, underground. In the case of using the article, we use these words with in or on. But in the case where we don't use an article, we use it with by. To go by car, to go by train, to go by bicycle, to go by bus, to go by motorbike, to go by underground. To go plus ing. There are some words which we use with ing ending, and these words can be used with the verb to go. To go shopping, to go windsurfing, to go walking, to go skiing, to go swimming, to go fishing. I mentioned you about usage of article in front of the names of transportation. So, a car and a taxi. These kinds of transportation are used with the preposition in, and the others are used with the preposition on. In a car, in a taxi, on a plane, on a bus, on a ship, on a train. Please write these rules down in your notebooks. Next task is listening task. You will listen to the
passage and then we'll answer the given questions. Listen, please. There are no trams in London. The main transportation form is the underground. The underground was opened in 1863. There are 11 lines, and the network carries approximately 5 million passengers a day. The underground system has 270 stations. The lines total 400 kilometers in length. This makes it the third longest metro system in the world. The first trains run from about 5 in the morning, and the last trains run until just after 1 o'clock in the morning. But the underground doesn't operate on Christmas Day. The London Underground is called the Tube because it looks like a long, narrow tube with its walls covered with all kinds of advertisements. People prefer the Tube to buses because the fares are lower. You can recognize the Tube by its sign, a red circle crossed with a blue stripe. The sign can be seen either on the buildings or just under a staircase leading straight under the ground. You listen to the passage. Now let's answer the questions. What is the passage mainly about? The passage is mainly about the main transport in London. Variant A. Choose the correct statement according to the passage. Correct variant is D. There are advertisements on the walls of the tube. Match the parts of the sentences according to the passage. Correct answer is A. There are 11 lines and the network carries approximately 5 million passengers a day. The underground system has got 270 stations. Answer the question according to the passage. Why do people prefer the tube to buses? Because the fares are lower. Complete the sentence according to the passage. You can recognize the tube by its sign, a red circle crossed with a blue stripe. Check your answers with my true answers, please. Next, the task for remembering. Traveling, going from one place to another over a long distance. Johnny, traveling from one place to another over a long distance. Trip, a journey to a place and back again for a short distance. Voyage, traveling on a ship. Cruise, a journey by sea visiting different places. Next task. Match and complete the facts with the pictures. It is the most famous place in London. It is the home of the Queen. There are 600 rooms in it. It is Buckingham Palace. The correct answer is B. It is the biggest toy shop. There are 6 floors with millions of toys. It is The correct answer is G, Hamleys. This is the biggest wheel in Britain. They opened it on February the 1st, 2000 in London. The highest point of the wheel is 135 meters. It is D, London Eye. You can see many Londoners here. They like walking and jogging in the park. There are no signs like don't walk on the grass. It is Hyde Park, variant E. There is Nelson's Column in the middle of the square. It is 51 meters high. This is the most popular place for people to meet. It is Trafalgar Square, A. It is the deepest and the most beautiful river in Great Britain. It is the Thames, C. It is the biggest clock tower in Great Britain. It is Big Ben, F. Please check your answers again. B, G, D, E, A, C, F. Next task.
Read the passages and put them in correct order. You will put these passages in correct order according to the years. And change the verbs in the passages above into the past simple. Let's do. First is A. 18-2. A French engineer tells Napoleon, in this case we change tells into told, he wanted to build a tunnel under the sea and link France and England. Napoleon didn't like the idea. He wanted to fight with England. Second is F. 1860. A French engineer Thomas de Gaumont and a British engineer Sir John Hawkshaw made plans for the tunnel. Third is C. 1880. Digging began. A 2 kilometer tunnel was ready, but work stopped. The First World War began. Fourth E. 1960. The British and the French governments started a new tunnel project. Fifth H. 1975. The government of France and England closed the project. They didn't have any money for it. Six. D. 1980. The project started again. A private company gave money for it. The project cost £10 billion. Seven. B. 1987. They started work. A British team began drilling in England and a French team in France. 15,000 workers built the tunnel. The biggest problem for builders was to meet under the sea. And last, G, 1994. The British and the French builders shook hands under the sea. The tunnel was ready. Check please your answers again. A, F, C, E, H, D, B, G. And I hope you change the verbs according to my correct answers. In the end, I advise you to write questions for each passage in task 2. The task was this. So please write questions when, where, what, how many, who, and why. Goodbye. See you. Əziz şagirdlər, hər birinizi salamlayıram. Sizə bugün təsərrüfat və iş yerləri iqtisadi fəaliyyət mövzusunu izah edəcəm. Bir gün ərzindəki fəaliyyətinizi düşünün. Səhər yuxudan durandan, axşam yatana qədər olan tələbatlarınızı sadalayın. Yəqin ki, sadalayacaqsınız ki, elektrik enerjisindən istifadə edirsiniz, qazdan, internetdən, rabitədən, müxtəlif ərzaqlardan istifadə edirsiniz, geyim istifadə edirsiniz və s. Bunlar sizin gündəlik tələbatınızdır. Düşünürsünüzmü bu gündəlik tələbatlarınız necə istehsal olunur? Gündəlik tələbat və ehtiyacların ödənilməsində hansı təsərrüfat sahələri iştirak edir? Sizin istifadə etdiyiniz elektrik enerjisi harada istehsal olunur? Biz iqtisadi fəaliyyət nədir? Bu necə həyata keçirilir? Bugün məhz onu araşdırırıq. Fəaliyyət tapşırığına diqqət edək, görək, gündəlik ehtiyacların məzmunu nədən ibarətdir? Körpələr, onların ehtiyacları gündəlik olaraq nədir? Əsas ehtiyacları qidadır. Bağça uşaqları, həmçinin gündəlik ehtiyacları var qida.
həmçinin geyim və yaxud körpələr üçün də geyim əlavə edə bilərik. Məktəblilər həmçinin qida, geyim, kitablar və s. bunları artıra bilərik. Gənclər həmçinin qida ehtiyacları var, geyim ehtiyacları var. Onların da kitab əlavə edək. Kompüter və s. Bu siyahını uzada bilərik. Orta yaşlı insanlar, onlarda qidaya tələbatları var, geyimə tələbatları var orta yaşlı insanların. Təqaüdçülərin qidaya, geyimə, həmçinin təqaüdçülərin dərmanlara da ehtiyacı ola bilər. Biz buradan müşahidə edirik ki, yaş artdıqca insan tələbatları da artır və müxtəlif yaşlarda müxtəlif tələbatlar olur. Biz bu tələbatları kifayət qədər genişləndirə bilərik. Hansı tələbatlar bütün yaş dövrlərində eynidir? Bütün yaş dövrlərində insanın zəruri tələbatları var. Qida, geyim. Bu istər körpə, istər təqaüdçü, istər orta yaşlı hər bir insanın zəruri tələbatıdır. Bu tələbatların ödənilməsində hansı mənbələrdən istifadə olunur? Tələbatların ödənilməsində müxtəlif zavodlarda, fabriklərdə istehsal olunan məhsullardan demək istifadə olunur. Bunların da mənbələri çox sahəlidir. Ümumiyyətlə, istehsal dedikdə nə başa düşülür? İstehsal dedikdə xam malın məhsula çevrilməsi prosesi nəzərdə tutulur. Hər hansı bir məhsulu istehsal etmək üçün hansı amillər lazımdır? İlk əvvəl sərmayə və investisiya lazımdır. Nədir sərmayə? Hər hansı bir istehsal sahəsini, yəni iqtisadiyyatı inkişaf etdirmək üçün tələb olunan xərcdir. Bu zaman nə xərc tələb olunur? Əlbəttə ki, iqtisadiyyat qurulacaqsa, bunun üçün təbii resurslar lazımdır, işçi qüvvəsi lazımdır. Bunun üçün kifayət qədər xərclər tələb olunur. Bəs investisiya nədir? İnvestisiya deyiləndə bu zaman istifadə olunan bankdan götürülən kreditlər, qiymətli kağızlar və s. nəzərdə tutulur. Ümumiyyətlə, istehsal prosesini qurmaq üçün nə lazımdır? Lazımdır insan resursları, təbii resurslar, bir də kapital resursları. İstehsal prosesini biz qururuqsa, iqtisadiyyatı inkişaf etdiririk. Ona görə sadaladıqlarımız iqtisadi fəaliyyətin təşkilində istifadə olunur. Bunu necə izah edək, əziz şagirdlər? Məsələn, siz bir biznesmensiz və ya hər hansı bir sahibkarsız, hansısa bir sahəni qurmaq istəyirsiniz, inkişaf etdirmək istəyirsiniz, müəssisə açmaq istəyirsiniz. İlk əvvəl ağlınıza nə gəlir? Mən hansı müəssisəni tikəcəm? Yəni, nə istehsal edəcəm? Nə istehsal edəcəm? O nə? Təbii resursdur. Yəni, sizə hansı xammal lazım olacaq? Bu, faydalı qazıntı ola bilər, kənd təsərrüfatı xammalı ola bilər və həmin xammalı kim istehsal edəcək? Əlbəttə ki, insan resursları lazımdır sizə. Yəni, işçi qüvvəsi. Bəs bu prosesi həyata keçirmək üçün siz hansı avadanlıqlardan istifadə edəcəksiniz? Bunun üçün sizə müxtəlif avadanlıqlar lazım olacaq. Bu isə kapital resurslarıdır. Kapital resurslarında iqtisadi fəaliyyət zamanı istifadə olunan anbarlar, sexlər, nəqliyyat vasitələri, müxtəlif dəzgahlar və s. bunları misal göstərmək olar. Deməli, hər üç tərəf mükəmməl olarsa, iqtisadi fəaliyyət
daha səmərəli şəkildə həyata keçirilə bilər. Öyrəndiklərimiz əsasında tapşırığa diqqət edək. Görək ki, bunlardan hansı təbii resurslar, hansı insan resursları, hansı isə kapital resurslarıdır. Təbii resurslar, baxırıq ki, burada biz alma görürük, təbii resursdur, şəkər təbii resursdur, gilas təbii resursdur, su təbii resursdur. Yəni, bunlar təbii resurslardır, yəni hələ ki, heç bir emal prosesinə cəlb edilməyiblər. İnsan resursları, baxırıq, kimdir insan resursları? İşçi qüvvəsi, texnolog insan resursudur, mühəndis insan resursudur. Bəs kapital resursları bizə lazım olacaq soyuducu kameralar, şüşə bankalar, enerji xətlərinin çəkilməsi, sonra banka qapağı bağlayan avadanlıq, banka qapağı. Bunlar isə kapital resurslarıdır. Öyrəndiklərinizi yoxlayın tapşırığına diqqət edək. Qruplaşdıraq ehtiyaclarımızın ödənilməsində iştirak edən resursları. Təbii resurs, insan resursu, kapital resursu. Qida, ehtiyaclarımızda qida ən çox nədir? Təbii resurs. Teatr, insan resursu. Mebel, kapital resursudur. Nəqliyyat, həmçinin kapital resursu, biz ondan istifadə edirik. Televiziya və kompüter, bu da insan resursuna aiddir. İdman, həmçinin geyim isə təbii resurs hesab olunur. Nə öyrəndiniz? Tapşırığına diqqət edək. Təbii mühitdən əldə olunan maddi nemətlərdir. Nə? Bəli, təbii resurslar. Təbiətdə olan ehtiyatların düzgün istifadə edilməsi nəyin inkişaf səviyyəsindən asılıdır? Əlbəttə ki, insan resursların inkişaf səviyyəsindən asılıdır. İstehsal prosesini qurmaq üçün nə tələb olunur? Deməli, kapital resurslar tələb olunur. Bunun üçün ilk növbədə nə etmək lazımdır? Sərmayə qoyulmalıdır. Gördüyünüz şəkildə Avropanın kosmosdan gecə görüntüsü təsvir edilib. Görürük ki, işıqlar nəhəng bir regionun nəfəs aldığını əks etdirir. İstehsalın hansı sahələrinin fəaliyyəti fasiləsiz işləməlidir? Bu şəkildən biz cavab tapa bildik ki, elektrik enerjisi fasiləsizdir. Bu, istər gündüz, istər gecə hər zaman bizə lazımdır. Ona görə bu istehsal prosesinin fəaliyyəti fasiləsiz olmalıdır. Fəaliyyət tapşırığında istehsal və qeyri-istehsal müəssisələri göstərilib. Görək ki, hansılar uzun müddətli fasilələr verərsə problemlər yaranır. Gördüyünüz bu tapşırıq, əziz şagirdlər, bizim yaşadığımız pandemiya şəraitini əks etdirir. Siz bilirsiniz ki, pandemiya dövründə bir sıra müəssisələr fəaliyyətini dayandırdı. Bu da həm müəssisələr üçün, həm dövlət üçün, həm də insanlar üçün çətinliklər yaratdı. Bir sıra problemlərlə qarşılaşdıq. Gəlin o problemlərdən danışaq. Elektrik stansiyaları. Elektrik stansiyalarının fasilə verməsi, yəni dayanması çətin bir prosesdir. Təsəvvür edin, elektrik enerjisi yoxdur. Biz məişətdə istifadə edə bilmirik. Kompüterimiz işləməyəcək, onlayn dərslərə qoşula bilmirik, telefonlar işləmir, məişətdə olan avadanlıqlarımız işləməyəcək. Bəs bizim istehlak etdiyimiz ərzaqları istehlak edə bilməyəcəyik, çünki onları istehsal edən müəssisələr də elektrik enerjisindən işləyir. Deməli, elektrik stansiyaları çox vacibdir. Onların fəaliyyətinin dayanması yol verilməzdir. Təhsil müəssisələri fəaliyyətini dayandırarsa, gördüyünüz kimi təhsil müəssisələri müvəqqəti fəaliyyətini dayandırsa da, dərslər distant formada davam edir. Amma distant formada olmasına baxmayaraq, yenə də təhsil müəssisələrinin dayanması müəyyən problemlər yaradır. Çünki bəzi insanlar istifadə edə bilmirlər, internet şəbəkələri yoxdur. Bunun üçün onların köməyinə teledərs layihəsi çatır və onlar televiziyadan dərsləri izləyə bilirlər. Amma müəyyən qədər yenə də problemlərlə rastlaşırıq. Ümumiyyətlə, təhsil müəssisələri dayandırılsa, heç bir dərs olmasa, bu insanların təhsil səviyyəsinin aşağı düşməsinə və çoxlu fəsadların yaranmasına gətirib çıxardır. Çörək pişirmə zavodları.
çörək pişirmə zavodları fəaliyyətini dayandırıb və biz çörəksiz qalırıq, təsəvvür edin. Yəni, bu da yaxşı hal deyil, problem yaradır, çox böyük problemdir. Şəhər təmizləmə xidməti, şəhərlər təmizlənmir, ətraf mühit çirklənir, hər tərəf zibil tullantıları ilə doludur, zibil qutular boşaldılmır, xəstəliklər yarana bilər, ətraf mühit çirklənə bilər. Yəni, bu da çoxlu fəsadlar törədə bilər. Nəqliyyat vasitələrinin dayandırılması, teatrlar. Bilirsiniz ki, uşaqlar, biz teatrdan mənəvi qida alırıq. Yəni, teatrların müvəqqəti fəaliyyət göstərməməsi bizim mənəvi qidalanmamıza ziyan göstərir. Amma bu müəssisələrin müvəqqəti dayandırılması birbaşa və müəyyən fasilələrlə insanlara təsir göstərə bilir. Məsələn, təhsil müəssisələri, teatrlar bunlar dayanırsa, bir müddətdən sonra biz onun çətinliklərini görürük. Amma digər müəssisələr dayanırsa, biz anında o problemlərlə üz-üzə qalırıq. Və həmçinin bunların müvəqqəti dayanması da birinin digərinə təsiri var. Məsələn, elektrik stansiyaları müvəqqəti dayanırsa, baxın, digər, məsələn, təhsil müəssisələrinə də təsir göstərir, enerji olmayacaq, çörək pişirmə zavodlarına da, şəhər təmizləmə xidmətinə nəqliyyat olmasa təsir göstərəcək. Yəni, bu istehsal müəssisələr də bir-biri ilə qarşılıqlı əlaqədədir. Ümumiyyətlə, təsərrüfat deyiləndə, İstər kənd təsərrüfatı, istər sənaye, istər xidmət sahələri nəzərdə tutulur. Təsərrüfatın quruluşu nədən ibarətdir? Ehtiyatların hasilatı və tədarükü, sənaye, yəni onların emal prosesi və xidmət sahələri. Xidmət sahələrinə təhsil, səhiyyə, mədəniyyət, incəsənət, idman və s. misal göstərə bilərik. Bu təsərrüfatın quruluşu iqtisadiyyatın inkişafından asılıdır. İqtisadiyyat nə qədər yaxşı inkişaf edərsə, təsərrüfatın quruluşu bir o qədər mürəkkəb və iqtisadi cəhətdən səmərəli olar. Müxtəlif ölkələrdə qurulmuş təsərrüfat modelləri fərqlidir. Məsələn, elə ölkələr var ki, onlar aqrar ölkələrdir. Daha çox təsərrüfatda kənd təsərrüfatı, yəni tədarük, faydalı qazıntıların hasilatı daha yaxşı inkişaf etmişdir. Elə ölkələr var ki, daha çox emal prosesi və xidmət sahələri inkişaf etmişdir. Buna görə ölkələri qruplaşdırmaq olar. Ölkələr əgər iqtisadi cəhətdən yüksək səviyyə malikdirsə, burada daha çox emal prosesi və xidmət sahələri yaxşı inkişaf eləyir. Əgər iqtisadi inkişaf ləngdirsə, burada daha çox kənd təsərrüfatı inkişaf edir. Məsələn, nəzər salsaq, Amerika Birləşmiş Ştatları, Fransa, Almanya, Böyük Britaniya kimi ölkələrdə təsərrüfat modeli əsasən xidmət sahələri və emal prosesi ilə təmsil olunur. Amma Afrika ölkələrində, Latin Amerikası ölkələrində, Asiyanın bir sıra ölkələrində, Okeaniya ölkələrində isə əsas təsərrüfat modeli kənd təsərrüfatı, faydalı qazıntıların hasilatı, bunlar daha çox inkişaf etmişdir. Dünya təsərrüfatının strukturuna baxsaq diaqramda, sənaye, kənd təsərrüfatı və xidmət sahələrinin payının dəyişməsini müşahidə edə bilərik. Baxırıq ki, 1900-cü ildə 72% kənd təsərrüfatı, 22% sənaye və 6% xidmət sahələri idisə, 2012-ci ildə bu rəqəm dəyişilib. Məsələn, sənaye 32%-ə qalxıb, kənd təsərrüfatı cəmi 4%, xidmət sahələri isə 64% olub. Bu nədən xəbər verir? Deməli, dünyada təsərrüfat modeli inkişaf edir. Təsərrüfat nə qədər inkişaf etsə, iqtisadi inkişaf nə qədər çox sürətlənsə, xidmət sahələri daha yaxşı inkişaf edəcəkdir. Öyrəndiklərinizi tətbiq edin, tapşırığına diqqət edək. Ölkələri təsərrüfat sahələrinin inkişaf səviyyəsinə görə qruplaşdırmalıyıq. Kənd təsərrüfatı inkişaf edən ölkələr, sənaye və xidmət sahələri inkişaf edən ölkələr. Biz söylədik ki, kənd təsərrüfatı daha çox
İqtisadi inkişafı zəif olan ölkələrdə inkişaf edir, yəni kasıb ölkələr. Bu ölkələrə misal olaraq 9 Boliviya ölkəsini, 3 Çad ölkəsini, 7 Madagaskarı misal göstərə bilərik. Sonra bir misal göstərə bilərik Myanmar ölkəsini. Bunlar deməli kənd təsərrüfatı ölkələridir. Sənaye və xidmət sahələri inkişaf edəcək Amerika Birləşmiş Ştatlarında 5, Fransada, İsveçdə sənaye və xidmət sahələri inkişaf edib. Yaponiyada 2, Avstraliyada misal göstərmək olar. Öyrəndiklərinizi yoxlayın, tapşırığına diqqət edək. Görürsünüz ki, əziz şagirdlər, inkişaf etmiş ölkələrdə kənd təsərrüfatı az, 7% göstərilib, xidmət sahələri isə yüksəkdir, 67%. İnkişaf etməkdə olan ölkələrdə, yəni iqtisadi inkişafı zəif olan ölkələrdə isə kənd təsərrüfatı 55%, xidmət sahələri cəmi 25%. Sizdən tələb olunur ki, bu ölkələri seçib, bunun diaqramını qurasız. Kənd təsərrüfatı, sənaye və xidmət sahələrinin payı. Əgər siz inkişaf etmiş ölkələrin diaqramını qurmaq istəyirsinizsə, İsveçrə, Fransa, Almaniya, Böyük Britaniya, Belçikanı seçə bilərsiniz. İnkişaf etməkdə olan ölkələrin, əgər qurmaq istəyirsinizsə diaqramını, Nigeriya, Angola, Mozambik, İordaniya, Bangladeşi seçə bilərsiniz. Mən sizə təklif edirəm ki, siz diaqramı Excel proqramında qura bilərsiniz. Deməli, əziz şagirdlər, Excel-də sadəcə adları və məlumatları daxil edirik və diaqram qur əmrini veririk, bizə diaqramı qurur. Gördüyünüz kimi, diaqramda göstərir. Görürsünüz ki, diaqrama əsasən kənd təsərrüfatı göy rəngdə 55%, görürük ki, sektor bucağını əsasən 55% göstərir. Sənaye və tikinti 20% bu rəngi göstərir, narıncı. Xidmət sahələri isə boz rəngi göstərir, 25%. Siz əgər Excel proqramında bu diaqramı qura bilmirsinizsə, adicə dəftərdə də qura bilərsiniz. Bunun üçün sizə transporter lazım olacaq. Çünki dairəvi diaqram qurursunuzsa, çevrənin mərkəzindəki bucaq 360 dərəcədir. Siz həmin 360 dərəcəni bu faizlərə görə tapıb, 55% neçə dərəcə bucağı göstərir, ona əsasən də diaqramı qurub rəngləyə bilərsiniz. Əziz şagirdlər, bugünkü dərsimiz bu qədər. Sağ olun, növbəti dərsdə görüşərik. Salam, əziz şagirdlər. Bugün biz sizinlə qraf informasiya modelindən danışacaq. Əvvəlcə, modellərin nə olduğuna bir daha nəzər salaq. Bildiyiniz kimi, model obyekt, proses və ya hadisənin vacib xüsusiyyətlərini özündə əks etdirən bir təsəvvürdür. Bildiyiniz kimi, modellər iki yerə bölünə bilər. Maddi modellər, informasiya modelləri. Maddi modellər biz cisim şəklində təsvir edirik. İnformasiya modeli sırf informasiya vasitəsilə bizə təqdim olunan modellərdir. Bugün biz informasiya modelinin bir növü olan qraf informasiya modelindən danışacaq. Gəlin əvvəlcə nəzər salaq. Deməli, bu informasiya modelləri tətbiq olunub, görünür və bu informasiya modellərinin ortaq cəhəti nədir? Gördüyünüz kimi, burada Azərbaycan yollarının xəritəsi, Bakı metrosunun xəritəsi və lokal şəbəkənin sxemi verilmişdir. Bəli, bunların ümumi cəhəti obyektlər arasında xətlərin olmasıdır. Biz bu ümumiləşdirməni aparsaq, bu xətlərin metropoliten ərazisində metro sxemini təqdim edilmiş formasını görsək, görürük ki, bu hətta xətlərin üzərində müəyyən rənglər də var. Demək ki, bunun bir mənası var. Deməli, biz bu informasiya proseslərini modelləşdirməyə necə imkan verəcək bu proses? Gəlin, baxaq. Biz qraf informasiya modelindən danışırıq və biz əvvəlcə gəlin bir daha nəzər salaq, ulduz stansiyasından Xətai stansiyasına necə getmək olar? Çoxlarınız cavablandırdınız artıq. Təbii ki, gəlin bir doğru cavaba baxaq. Ulduz, Nəriman Nərmanov, Gənclik, 28 may, Cəfər Cabbarlı stansiyasına keçid və Xətai stansiyasına keçid. Gördüyünüz kimi, Ulduz stansiyasından Xətai stansiyasına
bu ardıcıllıqla getmək olar. Gördüyünüz kimi burada oxlarla birləşdirilib bu ardıcıllıq. Bəs biz öz yer dəyişməmizi bu cür təsvir edə bilərikmi? Bilirik ki, biz hər hansı bir fəaliyyətdə isə biz yer dəyişmə edirik və ya bir məntəqədə dayanırıq. Bizim dayandığımız məntəqələr təpə nöqtələr olsa, yer dəyişmələrimizi xətlərlə işarə etsək, biz özümüz də öz yer dəyişməmizi bu cür skemlə təsvir edə bilərik. Yəni, metropolitenin xəritəsi qraf adlandırsaq, təbii ki, o metropoliten xəritəsində qrafdır və metroda gediş prosesini modelləşdirməsini bu sadələşdirir. Gördüyünüz kimi, qraf nəyi göstərir? Qraf sistemin tərkibini və strukturunu təqdim etmək üçün əyani vasitədir. Gördüyünüz kimi, burada təpə nöqtələri var. Müxtəlif qraf növləri var, təpə nöqtələri və aralarında müxtəlif xətlər var. Bu xətlər hansı şəkildə bir-biri ilə əlaqələndirilmiş təpə nöqtələrini göstərir? Gəlin, baxaq. Xətlər var hansı ki, üzərində müəyyən ox istiqamətləri yönəlib. Onlar qövs adlanacaq və yönəldilmiş xətlərdir bu xətlər. Təpə nöqtələr arasındakı elə xətlər var ki, onlar hər hansı bir istiqamət üzrə yönəldilməyib. Yəni, hər iki istiqamət üzrə hərəkət nəzərdə tutulursa, bu til adlanır. Müəyyən bir təpədən çıxan və onun özünə daxil olan xət ilgək adlanır. Gördüyünüz kimi, bizdə A və S və ya A və B təpələri arasında tillər mövcuddur. Yəni, A-dan S-yə gediş varsa, S-dən də A-ya gediş var. Və ya A-dan B-yə gediş varsa, B-dən də A-ya gediş var. S və D təpələri arasında qövs mövcuddur. Yəni, S-dən D-yə gediş var, D-dən S-yə əks gediş yoxdur. F-də isə bir ilgək var. Yəni, bir təpədən çıxıb özünə daxil olan xətt mövcuddur. Qrafların uyğun növlərini gəlin nəzərdən keçirək. Təpə nöqtələri tillərlə birləşdirilmiş qraf, yönəldilməmiş qraf adlanır. Təpə nöqtələri qövslərlə birləşdirilmiş qraf, yönəldilmiş qraf adlanır. Özündə əlavə məlumat daşıyan qraf, çəkili qraf adlanır. Yəni, qövslər və ya tillər özündə əlavə məlumat daşıyırsa, bu çəkili qrafdır. Gördüyünüz kimi, kilometrlə götürsək, 1 və 2 məntəqələri arasındakı məsafə 12 kilometr olar, 1 və 3 arasındakı məsafə 8 kilometr olar. Gəlin, nəzərdən keçirək bir daha. Yönəldilməmiş qraf, təpələri tillərlə birləşdirilmiş qrafdır. Deməli, belə qrafın köməyi ilə iki tərəfli münasibətlər sxemləri təqdim edilə bilər. Yəni, şəhərlər arasında iki tərəfli gediş-gəliş mövcuddursa, həm bir istiqamətə, həm də əks istiqamətə gediş-gəliş mövcuddursa, bu yönəldilməmiş qraf kimi nəzərdən keçirilir. Yönəldilmiş qraf isə belə qrafların köməyi ilə bir tərəfli münasibətlər sxemləri təqdim edilə bilir. Yəni, şəhərlər arasında yalnız icazə verilən istiqamət üzrə hərəkət planı nəzərdə tutulur burada. Ox ilə işarələnir. Burada gördüyünüz kimi 1 və 2 arasında, 1 və 3 arasında, 3 və 2 arasında, həmçinin 2 və 4 arasında qövslər mövcuddur. Çəkili qraf isə ən çox istifadə olunan qraflardandır. Bu, özündə əlavə məlumat daşıyır. Belə qrafların kömək ilə əlavə məlumatlara malik sxemlər təqdim edilə bilər. Məsələn, aralarındakı məsafə məlumdursa, biz çəkili qrafda bunu təqdim edə bilərik. Gəlin, baxaq. Belə bir qraf mövcuddur bizdə. A şəhərindən Y şəhərinə gediş lazımdır. Bizim qarşımızda neçə yol var? Gəlin, baxaq. A-dan B-yə, B-dən Y-yə. A, S, D, Y, A, B, S, D, Y. Üç müxtəlif yol oldu. Biz bunu ağac strukturu ilə təsvir edə bilərik. Ağac strukturu ilə necə təsvir edirik? Hansı təpədən çıxacaqsa onu təpə nöqtəsinə yazırıq. Birinci təpə olaraq qeyd edirik. Və həmin təpədən hansı istiqamətlərə gediş var? B-yə və S-yə. Ağacvari struktur şəklində B-yə və S-yə gedişlər yarandı. Xətləri çəkdik, müvafiq təpə nöqtələrini qeyd etdik, uyğun məsafələri də qeyd etdik. B təpəsindən hansı təpələrə gediş var? Y və S-yə. B-dən gördüyünüz kimi Y-yə və S-yə gedişlər göstərilib. S təpə nöqtəsindən yalnız D-yə gediş olduğunu burada görürük.
çəkili qrafda. Onu ağac strukturuna gətirəndə gördüyünüz kimi S təpə nöqtəsindən D təpə nöqtəsinə gediş yalnız bir istiqamətli və bir tərəfli olacaqdır. Gördüyünüz kimi məsələn S-dən Y-yə gediş yoxdur. Burada da elə bir gediş təsvir olunmayıb. Çəkili qrafı ağac strukturuna gətirəndən sonra məsələn, ən qısa məsafə bizə lazımdırsa, ən qısa məsafəni buradan artıq əyani görmüş olarıq ki, məsələn, A, B, C, D, Y neçə kilometredir? 12, 2, 6, 7. Bunların cəmi A, B, Y 12, 18. Bunların cəmi A, C, D, Y 16, 6, 7. Bunların cəmi. Və ən qısa hansı oldu? Ən qısa oldu A, B, C, D, Y 27 kilometr. Gördüyünüz kimi ən uzun gələn bizə elə gəlir ki, ən uzun yoldur, amma ən qısa məsafə ilə həmin yol oldu. Çəkili qrafı cədvələ və yaxud da cədvəli də çəkili qrafa çevirmək olar. Bir cədvəl var qarşımızda. Bu cədvələ uyğun çəkili qraf quraq. Gördüyünüz kimi burada müəyyən sətirlər və müəyyən sütunlar var. A, B, C, D adlı sətirlər və eyni adlı sütunlar var. A-dan B-yə gediş var. Və A-dan B-yə gediş varsa, biz A, B arasında artıq xətt çəkə bilərik. Üzərinə 6 da yaza bilərik. Gördüyünüz kimi A-dan C-yə gediş yoxdur, çəkməyəcək. A-dan D-yə gediş var, çəkiləcək. Və bütün bunları sistemləşdirib yazsaq, biz belə bir qraf almış oluruq. Gəlin nəzərdən keçirək. A sətri və B sütununun kəsişməsində duran ədəd 6-dır. Baxaq, həqiqətən də gediş var və 6-dır. Birini də nəzərdən keçirək. Tutaq ki, D sətri və B sütunu kəsişməsində dayanan ədəd 2-dir. Baxaq, B ilə D arasında 2-dir. Belə bir məqamı da nəzərdən keçirək. A sətri və B sütununun kəsişməsində dayanan ədəd B sətri və A sütununun kəsişməsində dayanan ədədlə eyni olmalıdır. Buradan bir ox çəksək, bu oxa nəzərən simmetriklik olmalıdır. Bu da onu göstərir ki, A-dan B-yə gediş var və aralarındakı məsafə də 6-dır. Göründüyü kimi, biz cədvəli uyğun çəkili qrafla əvəz etdik. Və A və C arasındakı yolların sayını və ən qısa yolu tapmaq üçün bir ağac strukturuna nəzərdən keçirsək, baxaq, A-dan C-yə gəlmək üçün əvvəlcə B-yə, sonra C-yə gəlib, sonra B-yə, D-yə, C-yə gəlmək olar, A-dan D-yə və C-yə gəlmək olar. A nöqtəsini, təpə nöqtəsini yerləşdiririk lap yuxarı. A-dan hansı istiqamətlərə gediş var? Yalnız B-yə və D-yə. Gördüyünüz kimi S-yə yoxdur. Ona görə A-dan B-yə və D-yə gedişlər göstərilib. Müvafiq məsafələr də qeyd olunub və ən qısa məsafə hansı olacaq? Biraz baxaq. Təbii ki, ən qısa məsafə olacaq A, B, D, C. Çünki biz nəzərdən keçirsək 6, 2, 4 cəm edəcək 12, 6, 7 cəm 13, 14, cəm 14. Ən qısa məsafə A, B, D, C-dir. Cəmi 12 edir. Kilometrlə nəzərdən keçirsək, A, B, D, C məsafəsi olacaq 12 kilometr. Bu qədər əziz şagirdlər. Bugünkü dərsimizdə informasiya prosesinin modelləşdirməsini yada saldıq. Qraf informasiya modellərinin nə olduğunu öyrəndik və qrafların növlərinə və həll metodlarına nəzər saldıq. Sağ olun, gələn dərslərdə görüşənədək.